Kiyevin əks hücumunun uğursuzluğuna səbəb Ukrayna ilə Amerika Birləşmiş Ştatları arasında fikir ayrılığı Qərbin yanlış hesablamalarıdır. Bu barədə Amerika Birləşmiş Ştatlarının Washington Post nəşrində bildirilib. Nəşr qeyd edib ki, Böyük Britaniya və Amerika Birləşmiş Ştatları əks hücum planlarında Kiyevə kömək etsələr də Rusiya qüvvələrini lazımi səviyyədə qiymətləndirməyiblər. Həmçinin Ukrayna qüvvələrinin Qərb xətti ilə sürətlə transformasiya oluna biləcəyinə inanmaqda yanılıblar. Bundan əlavə, Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden administrasiyası əməliyyatlara aprelin ortalarında başlamağı və konkret tarixlər təyin etməyi tələb edəndə Ukrayna tərəddüd edib və əks hücumun başlamasını gecikdirib. Məqalədə vurğulanıb ki, Washington Ukraynalıların əks hücum üçün lazım olan çoxlu artilleriya mərmisini digər hədəflərə, o cümlədən Baxmut yaxınlığında israf etməsindən narahat olub.